İmam Hüseyin, Allah şehitleri sana bağışladı. Ya İmam Hüseyin, Allah şehitleri sana bağışladı. İnsanın kulakları bir şehitler. Ya İmam Hüseyin. Ziyaretiniz yerli olsun. Bugün galip kumandelerimiz bu gün sizler de vefe yolunda su sistemler görüp bu gün Azerbaycan galip kalktı. Biz şehirde mevhane ziyaretlerimizde teferruatlar sistemimizde. Bildiğiniz gibi 34 yıl bundan önce Azerbaycan Respublikası'nın müstəqilliyi ile bağlı bak, bu şehitler xiyabanda uyan şehitlerimizin hamısı Azerbaycan'ın ilk temeli müstəqilliyinin temelini kurmuşdular. Müstəqil sözünün ilk dəfə bu şehitler hatırlatmıştı. Ve bundan sonra uzun müddət demek Azerbaycan Respublikası'nın ərazi bütövlüyü, ərazi bütövlüyündə
hizmet edilen bizim 34.200 şehidimiz var. Elave. Ve bu şehitlerimizin hamısı Azerbaycan'ın süverenliğini, müstəqilini, konstitusiya kuruluşu uğrunda ister birinci, ister vətən müharibəsində, ister Lələtəpə, ister 2 aprel 2016-cı il, ister de birinci Qarabağdan ikinci Qarabağ müharibəsində ön cəbhədə xidmət edilen şehitlerimizdir. Biz ictimai birliği olarak 30 ilə yaxındır ki, bizim ictimai birliğimiz Azərbaycan Respublikasının şəhid ailələri və müharibə veteranlarının hüquqlarının müdafiəsi nazirliyi kimi fəaliyyət göstəririk və hər il biz bu şəhidlərimizi ziyarət edirik, yad edirik, hatta Allah şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun və bildiyiniz kimi bütün dünya 90-cı illərdə 20 yanvar günü bu hadisəni xatırlatdı. Keçmiş SSR-nin imperiyası tərəfindən bu hadisələr törədilmişdir. SSR-nin əlavə qoşunları vardı. Salyanski deyilən bir kazarmada yerləşirdi. Bu böyük diviziyaydı. Həmin diviziyanın adı adlanırdı. 366-cı diviziya adlanırdı. Motatlı diviziya adlandırılırdı. Və bu törətdilən hadisələrin hamısı SSR-i tərkibində olan motatlı diviziya tərəfindən baş vermişdi və buna baxmayaraq Azərbaycanın igid xalq mərd övladları Azərbaycanın müstəqilliyini bərpa etdi, qanları ilə, canları ilə bərpa etdilər və bundan sonra da davam edən nəsil Azərbaycanın ərazi bütövlüyü uğrunda işğal olmuş ərazilərimizi bilirsiniz də həmən muhtarlıqçılar 366-cı diviziya bizim torpaqlarımızın da 20% işğal etmişdi. Və Azərbaycan xalqı, Azərbaycan silahlı qüvvələri, Azərbaycan əsgəri, Azərbaycan zabiti bütün ərazilərimizi boşaltdı, azad etdi və bugün Azərbaycan müstəqil, suveren bir dövlətdir və biz unutmayacaq şəhidlərimizi, şəhidlərimizin demək gələcək nəsillərə ötürəcəyi şəhidlər Azərbaycanın varlığıdır. Şəhidlər ölməz, vətən bölünməz. Təşəkkür edirik, minnətdarıq, dəyərli izləyicilər, həqiqətən də şəhid, hər bir Azərbaycanlının şəhididir. Nə qədər Azərbaycan xalqı var, onun vətən uğrunda canından, qanından keçən istər şəhidlər xiyabanında, istərsə də Azərbaycanın digər şəhər və rayonlarında şəhidlər xiyabanında uyuyan heç bir şəhidini unutmayacaq. Bax, belə bugün ehtiramla yad etdiyi kimi hər zaman tarixin yaddaşlarına, yeni yaranan nəsillərə, körpələrin yaddaşına əbədi yaddaşına salaraq gələn nəsillərə çatdıracaqdır. Bir daha biz qalib ölkənin nümayəndəsi olaraq 1-ci Qarabağ savaşında iştirak edən o zamanki qeyri-nizami ordunun səriştəsiz siyasi nümayəndələrin üzündən hətta vətəni yenə buna baxmayaraq ayaqda saxlayan biz bu qəhrəmanlara borcluyuq desək yanılmarıq. Bir daha hər birinə təşəkkürümüzü bildirik. Onlar əlindən gələn o zamanki mövcud hərbi imkanlardan istifadə edərək vətəni tam işğaldan qoymadılar. Yəni imkan vermədilər düşmənə. Mübarizə apardılar bütün cəbhə mövqeylərində. Onlara lazımi təchizat olsaydı biz bilirik ki nəinki işğalçı Sovet qoşunlarının mənlankör erməni köməyin nəticəsində onlar bizi işğal edir. Biz onları elə həmin o birinci savaşda, 88-ci ildən başlayan savaşda da yerinə otuzdurmağa bizim kifayət qədər canlı qüvvələrimiz var idi. Çünki Azərbaycan tarixə nəzər salsa böyük gücə malik olan böyük tarixi şəxsiyyətləri, bahadırları, pəhləvanları olan bir ölkədir. Biz bununla gurur duyuruq və bir daha bütün vətən yolunda xidməti keçən hər bir vətən oğluna öz növbəmizdə dərin təşəkkürümüzü bildiririk. Təşəkkür edirik. Allah ziyarətinizi qəbul etsin. Allah qəbul etsin. Allah. Sağ olun. Sağ olun. Şəhidlərimizə rəhmət eləsin. Bütün şəhidlərimizin məkanı cənnətdir. Bunu hamı bilirik. Və biz ölüncə də şəhidlərimizə borcluyuq. Məkanları cənnət olsun. Biz daha, biz də sizin dualarınıza qoşuluruq. Unutmayın, bütün vətən yolunda şəhid olan hər bir bacı qardaşımıza o Allahdan rəhmət edir. Minnətdarız. Salam, hörmətli Zəfər TV izləyiciləri, ilk öncə sizinlə cəhir olan Allahın adı ilə salamlayırıq. Məlum məsələdir ki, bu günlərin 20 yanvar hadisəsi 34 gündən qabaq Rus ordusunun Azərbaycan xalqına qarşı etdiyi bir terror hadisəsi idi. Onun nəticəsində də bizim 90-cı il 20 yanvarda xeyli sayda şəhidlərimiz var idi.
Biz bu günlerin Azərbaycan Respublikası şəhid ailələri, əlilləri və mavi vətənlərimizə Qəzə İctimai Birliyi ilə birlikdə Zəfər TV kollektivi şəhidlərimizin ziyarətinə gəlmişik. Hal-hazırda mənimlə burada Azərbaycan Respublikası şəhid ailələri, əlilləri və mavi vətənlərimizə Qəzə İctimai Birliyinin sədri Zarif Məmmədov buradadır və idarə heyəti buradadır. Zarif Məmmədov, istərdik bu gün üçün haqqında Zəfər TV izləyicilərini. Biz bugün Azərbaycan Respublikasının 34 il bundan öncə bu şəhidlərimiz Azərbaycanın müstəqilliyindən ötürü Azərbaycan Respublikasının paytaxtı Bakı şəhərində keçmiş SSR-nin 366-cı montatıcı diviziyası ilə qarşı-qarşıya durmuşdur və buna baxmayaraq əli yalın olsalar da onlarla döyüşdülər və canlarını fəda edərək müstəqilliyimizi əldə etdilər. Bugün Azərbaycan Respublikasının bütün xalqı 34 il keçməsinə baxmayaraq hər kəs şəhidlərimizi unutmur, ziyarət edir və bunu hər birimiz görürük və şəhidlər bu günləri nəinki 34 il bundan öncə və 1991-ci ildən ta 2020-ci il və sonraki antiterror əməliyyatına görə 34.200 kirəpiç vətən yolunda şəhid verdik və Azərbaycan Respublikasının müstəqilliyini, suverenliyini tanıtdıq və bugün Azərbaycan Silahlı Qüvvələri bütün dünya ölkələrinə Azərbaycanı tanıtdı və Azərbaycan Silahlı Qüvvələri Azərbaycan Respublikasının ərazilərini bərpa etdi. Bunun üçün əsgərlərimiz, zabitlərimiz hər biri şəhid oldular, həlil oldular, qazi oldular. Buna baxmayaraq Azərbaycanımızın suverenliyi bugün bərpa etmişik və biz çalışırıq ki, bugünkü gün şəhidlərin, unudulmaz şəhidlərimizin ziyarətini gələcək nəsillərimizə də ötürək və bizim bugün burada ziyarət etməyimizdə məqsədimiz İctimai Birlik kimi Azərbaycan Respublikasının şəhid ailələri, əlil və mavi vətənlərimizin müdafiəsi İctimai Birliyi kimi daimi hər il mütəmadi olaraq 34 ildir bu tədbirləri biz həyata keçiririk. Allah şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun, Allah tərcahında olsun. Bəli, hörmətli Zəfər TV izləyiciləri, burada hal-hazırda idarə heyətindən hüquqçular üzrə müavini Zəfər Əhmədov da buradadır. Ümumiyyətlə, bizim İctimai Birliyin rayon şöbələri sədrləri buradadır. Kim istərsə öz ürək sözlərini... Azərbaycan Respublikası Şəhid Ailələri Müharibə Vətənlərinin Müdafiəsi İctimai Birliyi Güclər üzrə birinci müavin İlyas müəllim. Bəli, 90-cı illərdə Sovet ordusu, Qızıl ordu deyirdik. Biz hansı ki canla başına xidmət edirik. Vətən torpaq çağırdı. Bəli, Sovet ordusu Azərbaycanı xəyanət etdi. 20-si gecəsi terror törətdi. Minlərlə Azərbaycan evladı silahsız olaraq həmin ordunun, həmin orda xidmət etdiklər öz ordunun əksi olaraq qarşısına çıxdılar. Bu da onu deməkdir ki, Azərbaycan xalqı torpaq xalqı, Azərbaycan xalqı mərd xalqdır. Əli silahsız tankın qabağına çıxmaq mərdlik, igidlik tələb edir, ürək tələb edir. Xalqımız mərddir, igiddir. O cümlədən də bu günləri azad vətəndaş olaraq azad yaşayır. 20-si tarixdə Azərbaycan xalqı öz torpaqlarını azad etdi, azadlığa qovuşdu. Biz azad xalqıq, azad millətin nümayəndəsiyik. Hara gəlsək, hansı ölkə gəlsək, alnı açıq, geniş və xalqımız haqqında danışmağa sözümüz var. Çox sağ olun, təşəkkür edirik. Ürək istəyənlərdən kim varsa buyursunlar. Bəli, bugün Azərbaycan Respublikasının müstəqilliyi uğrunda canlı fəda vermiş şəhidlərimiz Azərbaycan xalqı tərəfindən yad edilir. Və Azərbaycanda soyqırımı törətmək məqsədi güdən Qızıl Ordu
Bunların hamısı milli qəhrəman. Mənim Rasim, İbrahim Rasim. Deməli, Füzuli rayonunda hərbi komissar idi. Özünü müdafiə batalyonu yaratdı, o vaxtı batalyon deyirlərdi, batalyonu yaratdı. Füzuli istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid oldu. Həmin vaxtı ermənilər əks hücuma keçmişdi, o hücumu qarşısına almaqdı. Hücumu alandan sonra bizimkilər əks hücuma keçdilər. Həmin vaxtı şəhid olur. Milli qəhrəmandır. Allah rəhmət eləsin. Məkanı. Allah rəhmət eləsin. Cəmi şəhidlərimizin məkanı cənnət, məqamlarımız etsin. Şəhidlərimizə salam olsun. Bir Allah şəhidim. Allahın salamı olsun. Quran oxuyuram. Zəfər TV izləyiciləri, bildiyiniz kimi biz şəhidlər xiyabanındayıq. Azərbaycan Respublikası Şəhid Ailələri, Əlləri və Mərkəzinin Müdafiəsi İctimai Birliyinin İdarə Heyətinin üzvləri, rayon şöbələri və Zəfər TV qrupu olaraq biz 90-cı ildə Azərbaycanın suverenliyi uğrunda canından keçmiş, şirin canlarından keçmiş şəhidlərimizi ziyarət etmişdik. Hal-hazırda şəhidlər xiyabanındayıq. Biz Zəfər TV VN Online Televiziyasının rəhbəri Məhərrəm Əliyev adından İngilt TV-nin rəhbəri Elçin Məlumatı, ümumiyyətlə Zəfər TV və Azərbaycan Respublikası Şəhid Əlilləri, Əlilləri və Marvetonla Müdafiəsi İctimai Birliyinin sədri Tahir Məmmədov adından Azərbaycan xalqına dərin hüznlə başsağlığı verdik. Azərbaycan xalqına Allahla səbir. Allah cəmi şəhidlərimizin məkanını cənnət məqamlarımıza etsin. Şəhidlərimizə salam olsun deyir. Biz nəyə görə şəhidlərimizə salam olsun deyirik? Çünki belə bir şüarımız var ki, şəhidlər ölməz, vətən bölünməz. Bir halda ki, şəhidlər ölməzsə, şəhidlərimizə rəhmət yox, şəhidlərimizə salam deyirik. Bir daha, bütün şəhidlərimizin məkanı cənnət məqamlarımız olsun. Tarım Əli, hal-hazırda da bütün şəhidlər yamanında 20 yanbaş şəhidlərimizi ziyarət etdik, ziyarətimizi başa vurduq. İstərdik ki, ziyarət bir təsarrat var. Mən bir daha qeyd etmək istəyirəm ki, Azərbaycanın ərazi bütövlüyü, suverenliyi, müstəqilliyi və konstitusiyasının qəbul olunması ilə bağlı 90-cı illərdən, yəni 34 il bundan öncə, daha bu günə qədər Azərbaycan Respublikasının ərazi bütövlüyündə, onun müstəqilliyində, suverenliyində canlarından keçmiş bütün şəhid ailələrimizə səbir diləyirik, qazilərimizin can sağlığı arzulayırıq. Əlilərimizə sağlamlıq arzulayırıq və dünyasını dəyişmiş qazilərimizə də Allahdan rəhmət diləyirik. Allah şəhidlərimizin məkanımızda eləsin. Allah şəhidlərimizin məkanların daimi öz dərgahında qismət etsin. Bu bizim borcumuzdur. Şəhidlər ölməz, vətən bölünməz. Bu vətənin unudulmaz şəhidləridir, ad yeridir şəhidlərimiz. Allah rəhmət eləsin. Bəli, biz bir xalq olaraq, bir millət olaraq heç vaxt şəhidlərimizi unutmadık, unutmayacaq və unutturmayacaq. Bir borcumuzdur, bəli. Biz bunu gələcək nəsillərə də yaddaşına həkimməliyik və bugün görürsünüz, 34 ildir bütün Azərbaycan xalqı düğünləri, şəhidlərimizi ziyarət edir. Və gələcəkdə də yeni yetmə nəsillərimizə bu örnəkləri keçirməliyik. Şəhidlər Azərbaycanın ən uca bir zirvədə yerləşən, ən hörmətli və onların valideynləri, onları boya başa çatan valideynləri, eyni ilə əlilərimiz, eyni ilə qazilərimiz, hər birinin bu torpaqda, bu dövlət üçün xüsusi xidmətləri olub, hər birinə təşəkkürümüzü bildiririk, şəhidlərimizin də məkanı cənnət olsun deyirik. Çox sağ olun, Tahir müəllim, Allah ziyarətimizi qəbul etsin, ziyarətimizi qəbul edəsin. Amin. Allah təala bir daha Azərbaycan xalqına heç bir vaxt şəhid xəbərini gətirməyə nəsib etsin. Amin. Amin. Azərbaycan dövləti bundan sonra heç vaxt nə basılmayacaq, nə onun ərazisinə heç daxil edə bilməyəcək. Çünki Azərbaycanın güclü ordusu var, güclü prezidenti var. Bəli. Güclü Ali Baş Komandanı var. Sağ olun. Mən elə bir Zəfər TV kollektiv olaraq Şəhidlərlər, Əlilləri və Marvetonun Müdafiəsi İctimai Birliyinin İctimai Birliyinin marşı olaraq sizi davet edin. Buradan bildirmək istəyirsiniz ki, qarşıdan bütün seçkilərimiz gəlir. İnşallah. Bizim İctimai Birliyinlə Zəfər TV kollektivi hər zaman Zəfər Ali Baş Komandanımızın əməliyyət canavarının yanındadır, yanında da olacaqdır. Bəli, elədir, doğrudur, tamamdır.
ve yeridir, məqamıdır. Çünkü Azərbaycanın prezidenti Ali Başkomandanı Azərbaycan Respublikasının suverenliyinin bərpa edilməsində Ali Başkomandan kimi böyük rolu var və öz vəzifə borcunu yerinə yetirdiyi anına sadiq çıxdı. Biz şəhid alilləri, əlil və müharibə veteranları müdafiəsi ictimai birliyi olaraq hər zaman prezidentimizin yanındayıq. Demək olar ki, öz sesimizi edin. Bəli, bəli. Sağ olun, sağ olun.